Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Hələ yaşayıram, gəlir nəfəsim. Vətən uğrunda döyülür nəfsim. Sona qədər ölkəmə bağlıyam. Çünki mən Azərbaycanlıyam. Ürəyimdə coşur doğma nəğmələr. Vətən sevgisində dəli qanlıyam. Qəlbimdə əbədi kəlmələr. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Ürəyimdə coşur doğma nəğmələr. Vətən sevgisində dəli qanlıyam. Qəlbimdə əbədi kəlmələr. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Mən fəxr edirəm ki, yurdumun azad gençleri üç renkli bayrakla ordunda ilerli inanarak biz tek Allah'a birlikte gelirik ilhamla sabaha yüreğimde coşur doğma nağmeler vatan sevgisinde delikanlıyam kalbimde ebedi kelime Salam, hər vaxtınız xeyirli olsun istəkli televiziya tamaşaçılarımız, studiyamızın qonaqları, oyunumuzun iştirakçıları və bizi dünyanın hər yerindən izləyən, intellektuallarımızla birgə həyəcanlanan, sevinən, məyus olan əziz soydaşlarımız. Xoş gördük sizi. Mən Azərbaycanlıyam Milli Birlik yarışması növbəti buraxılışı ilə efirdədir. Bilirəm, yarışma adrenalini bu an hər bir oyuncumuzu bürüyüb. Onların hər birinin məqsədi qalib olmaqdır. Bunun üçün isə mən Azərbaycanlıyam Milli Birlik yarışmasında əlbəttə ki, birlik və çeviklik lazımdır. Mən yarışma iştirakçılarımızın vaxtını çox itirmək istəmirəm. Ona görə də təqdimata keçirəm. Beləliklə, tanışlıq. Fərid Hüseynov. Bayram Əliyev. Qumral Əlirzayeva. Orxan Muradzadə, Tunar Kərimli, Rahib İsmailov, Fərid Kərimov, Səkinə Rzayeva, Rüstəm İsmiyev və İlkin Tağıyev. Əziz tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürlərimiz var. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürümüzü bildirmək istəyirik. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına da dərin təşəkkürümüzü bildiririk.
Təşəkkürlərimiz bu qədər. İndi isə əziz intellektuallarımız, mən sizə oyunumuzun, yarışmamızın şərtləri haqqında məlumat vermək istəyirəm. Bizim yarışmamızda 3 tur var. Seçim, oyun və final turlarından ibarətdir yarışmamız. Hər turun qaydaları haqqında mən oyun əsnasında məlumat verəcəm. İlk seçim turumuz olduğu üçün onun haqqında məlumat vermək istəyirəm sizə. Seçim turumuzun qaydaları belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Bax bu səs. Bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanır. Düzgün cavab verilsə, həmin iştirakçı bura dəvət olunacaq və biz yarışmamıza başlayacağıq. Şərtlər aydındır. Aydındırsa, gəlin keçək seçim sualına. Nohur Qışlaq su ambarı hansı inzibati rayonun ərazisində yerləşir? Vaxt getdi. Qumral Əlirzayev, Qumral xanım, buyurun. Mənim fikrimcə bu Qəbələ rayonudur. Qəbələ deyirsiniz. Bəli, bu Qəbələdir, düzgün. Beləliklə, hörmətli tamaşaçılar, yarışmamızın ilk iştirakçısı Qumral Əlirzayev. Qumral xanım, buyurun. Qumral xanım, xoş gördük. Necəsiz? Yaxşı, necəsiz? Sağ olun. Sizə uğurlar arzulayırıq və gəlin sizlə tanış olaq, tamaşaçılarımıza özünüz haqqında qısaca olaraq məlumat verin. Mən Əlirzayeva Qumral. 2005-ci ildə Bakı şəhəri 282 nömrəli məktəbə daxil olmuşam. 2016-cı ildə məktəbdən məzun olmuşam. Elə həmin il qəbul imtahanında topladığım balla Azərbaycan Respublikası Prezidenti yanında Dövlət Tarixçi Akademiyasının menecment ixtisasına qəbul olmuşam. Hazırda orada həmin ixtisasda təhsil alıram, birinci kurs tələbəsiyəm. Boş vaxtlarımda dil öyrənmək üstünlük verirəm, ingilis dili və daha sonra təkmilləşdikdən sonra digər dillər. Hansı dilləri öyrənmək planlarınızda var? Hazır ki, planım ingilis dilini təkmilləşdirmə, ondan sonra isə digər beynəmdən dillərə keçmək. Misal üçün, fransız, alman? O əslində elə də yox, rus dilini də təkmilləşdirdikdən sonra fikirləşirəm şərqə doğru. Məsələn, ola bilər Çin. Maraqlıdır. Sizə uğurlar arzulayırıq. Və Qumral xanım, bizim oyun turumuz haqqında sizə məlumat vermək istəyirəm. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz, çünki hər mövzuda 3 sual var və siz 9 suala cavab verməli olacaqsınız ümumilikdə. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və düşünməyə biz sizə 20 saniyə vaxt verəcəyik. Budur bizim şərtlərimiz. Şərtlərimiz aydındır. Elə siz gəlin keçək mövzu seçiminə, buyurun. Olsun tarix və etnografiya. Tarix və etnografiya. Qumral tarix və etnografiyanı seçdi və biz Qumralla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Qumral xanım, oyuna keçməzdən əvvəl onu da deyim ki, sizə veriləcək düşünmək üçün 20 saniyə vaxtı dəyərləndirin. Yəni, tez tələsi cavab verməyin, düşünün. Versiyalarınızı səsləndirə bilərsiniz və bir az məntiqlə yanaşmaq lazımdır suallarımıza. Belə. Sual isə belədir. Azərbaycanda Səfəvi zülmü əleyhinə ilk kütləvi xalq çıxışı 1707-ci ildə məhz bu bölgədə baş verdi. Söhbət haradan gedir? Vaxt getdi. Vaxt bitdi, buyurun. Cavab versiyam var, əmin deyiləm. Hansı? Astara. Köməkdən istifadə edək. Köməkdən. Olsun kömək, kim kömək eləsin sizə? Əmin olan. Əmin olan. Mən Qasımov Təbriz, Azərbaycan Respublikasının Prezidenti, yəni Dövlət Tarixçilik Akademiyası, Siyasi Tərtimi Fakültəsinin Yüksünasi İqtisası üzrə birinci kurs tələbəsi. Mənim fikrimcə bu sualın cavabı Carbalakəndir. Bax, belə bir versiya səsləndi. Carbalakənd. Qəbul edirsiniz, razılaşırsınız. Biz də qəbul elədik. Çox təəssüflər olsun ki, bir köməyiniz getdi, amma bu versiya
Biz gerçekten. Gel bana kalın. Çok sağ olun. Növbəti sual. 10-11-ci əsrlərdə meydana gələn bu vergi torpaqdan istifadə müqabilində kəndlidən alınırdı. Sonralar xərac adlandı və əsasən məhsulla alınırdı. Sözü gedən bu vergi hansı idi? Vaxt getdi. Yapıcı onu deyim ki, bu məhsulun onda bir hissəsiydi. Vaxt bitti. Sizin versiyanız ve cevabınız? Köməkdən istifadə edelim. Kim? Yine Təbriz. Təbriz? Mən Qasımov Təbriz, Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət Tərəzi Akademiyası Hüquqşanslıq İxtisası. Mənim fikrimizə bu sualın düzgün cevabı üşür vericisidir. Üşür vergisi deyir Təbriz. Qəbul edirsiniz. Yadınıza düşüb. Bəli, bu verginin adı üşür idi, düzgün. Çok sağ olun. Keçək üçüncü suala tarix və etnografiyadan. 20-ci əsrin əvvəllərində Xədicə xanım Əlibəyovanın redaktoru olduğu bu jurnalın bütün əməkdaşları qadınlardan ibarət idi. Jurnal öz səhifələrində Azərbaycan qadınının problemlərini müzakirə edirdi. Sözü gedə bu jurnal hansı idi? Vaxt getdi. Vaxt bitti. Qumral xanım, cevabınız? Işıq Üzü qəzeti. Işıq Üzü qəzeti? Işıq. Jurnal da söhbət. Jurnal. Işıq jurnalı. Işıq jurnalı. Cevabınız deməli? Işıq jurnalı. Işıq jurnalı. Qumral xanım, sözü gedən bu jurnalın adı Işıq jurnalı idi. Buyurun. Belə, tarix və etnografiyada olan 3 suala cevap verdiniz və mövzunu dəyişməliyik. Buyurun. Olsun coğrafiya. Olsun coğrafiya. Qumral xanım coğrafiyanı seçdi və biz Qumralla coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual isə belədir. Xaçmaz, Salyan, Saatlı, Masallı, Qusar. Sadalanan inzibati rayonlardan hansılarının Xəzər dənizinə birbaşa çıxışı yoxdur? Vaxt getdi. Xaçmaz, Salyan, Saatlı, Masallı, Qusar. Sadalanan inzibati rayonlardan hansılarının Xəzər dənizinə birbaşa çıxışı yoxdur? Saatlı. Saatlı. Biri saatlı. Hansıların? Hansıların? Hansılarının? Onda bir dəqiqə. Qusar və saatlı. Tamamilə doğrudur. Qusar və saatlı. Xəritəniz də var idi. Bunlar şəkilçisini görmədim. Növbəti sual. Sual belədir. Qızıl Üzən ya da Səfidrut çayı Xəzər dənizinə hansı ölkənin ərazisindən tökülür? Vaxt getməsin, buyurun. İran. Bəli, İran, düzdür. Və üçüncü sual coğrafiyadan. Bu mineral su yatağı Babək rayonu ərazisində Naxçıvan şəhərindən 18 kilometr şimalda yerləşir. Eyni adlı kəndin şimal qərbində dəniz səviyyəsindən 1100 metr hündürlükdədir. Bir neçə bulaqdan ibarət qrup təşkil edir. Bu mineral su yatağı hansıdır? Vaxt getdi. Naxçıvanda çıxan mineral sularını yayın tanıyırsınız. Buyurun,
Del seçimi. Sual, suların adını əslində bilirəm. Sualı cavabını dəqiq bilirəm. Hansı mineral su yatağları var? Badamlı, sirap, vaykır, darıdağ. Deməli, verirsə cavabınız? Vaykır olsun. Vaykır olsun. Olsun vaykır. Bu coğrafyanın, coğrafya mövzusunun üçüncü sualı idi. Siz Naxçıvandan, Naxçıvanda çıkan mineral sularının adlarını həqiqətən düzgün dediniz. Və içərisindən də bizə lazım olan düzgün cavabı səsləndirdiniz. Bu vaykırdı, düzdür. Belə. Və mövzunu dəyişməliyik, Qumral xanım. Buyurun. Azərbaycan dili və ədəbiyyat. Dil və ədəbiyyat. Qumral dil və ədəbiyyatı seçdi və biz Qumralın dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual isə belədir. İndi o, dördüncü, yəni sonuncu məktubu yazırdı. Bu cümlədə hansı cümlə üzvünün əlavəsi işlənmişdi? Vaxt getməsin, təyin. Təyin. Düzdür. Növbəti sual. Qeyri, başqa, savayı, ayrı qoşmaları ismin çıxışlı halında olan sözlərə qoşularaq hansı mənanı ifadə edir? Vaxt getdi. Qeyri, başqa, savayı, ayrı qoşmaları ismin çıxışlı halında olan sözlərə qoşularaq hansı mənanı ifadə edir? Fərqləndirmə mənası. Fərqləndirmə. Düzdür. Və səhv eləmirəmsə, bu 9-cu sualdır, eləmi? Sual belədir. Nəzəri sualdır. Yol hərəkəti qaydalarını tənzimləyən işarələr yazının hansı növünə aiddir? Vaxt getdi. Vaxt bitti, Qumral xanım. Cavab versiyası var, ideografik. İdeografik? Yəni? İdeografik, yəni ki, fikri. Tamamilə doğrudur. Fikri ya da ideografik yazı. Qumral xanım, mən sizi təbrik edirəm. Çünki siz bugünkü yarışmamızın ilk finalçısısınız. Baxmayaraq ki, İki köməyini əvvəldə götürdünüz, onu həyəcana qurban etdik, amma sonra özünüz də özünü toparladınız və özünüz cavab verdiniz. Finalda görüşərik, sizə uğurlar. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz isə keçid alırıq növbəti seçim turumuza. Bəzi tədqiqatçılara görə bu rayonun adı yardam sözündən yaranıb və xalqın, ulusun bir hissəsi deməkdir. Bu inzibati rayon hansıdır? Vaxt getdi. Rahib İsmailov. Rahib mikrofona zəhmət olmasa. Mənim fikrimcə bu yardımlı rayonudur. Sizin fikrinizcə bu? Yardımlı. Yardımlı rayonudur. Və bu yardımlı rayonudur. Düzdür. Yarışmamızın növbəti iştirakçısı Rahib İsmailovdur. Rahib, buyurun. Rahib, xoş gördük. Sizə uğurlar arzulayırıq. Və gəlin, əvvəlcə tanış olaq, sonra isə biz keçək yarışmamıza. Mən Rahib İsmailov, 1999-cu ildə Bərdə rayonu 32-lər kəndində anadan olmuşam. 2005-ci ildə Bərdə rayonu Telman Qurbanovun Xan Qaraqoyunlu kənd tam orta məktəbinin birinci sinifinə daxil olmuşam. 2016-cı ildə həmin məktəbi bitirib Qafqaz Universiteti İqtisadiyyat və İdarəetmə Fakültəsi Maliyyə ixtisasına daxil olmuşam. Boş vaxtlarımda daha çox kitab oxumağa, filmlərə baxmağa üstünlük verirəm. Kitabların hansı janrlarına daha çox üstünlük? Fərqli janrlarda olsun. Dedektiv, macera. Aydındır.
Siz təhsili ingilis dilini alırsınız, Azərbaycanca? İngilis dilini. İngilis dilini. Deməli, ingilis dilini də yaxşı danışırsınız. Çalışıram, öyrənim. Aydındır. Rahib sizə bir də uğurlar və gəlin keçək birbaşa mövzu seçiminə. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Rahib tarix və etnografiyanı seçdi və biz Rahib'lə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Bu, Səlcuqlar dövründə meydana gələn torpaq mülkiyyət forması idi. Səlcuq imperatorluğunun sərhədlərini qoruyan sərkərdələrə verilən torpaqlara deyilirdi. Söz gedən bu torpaq mülkiyyəti forması hansıdır? Vaxt etməsin, uç torpaqlar. Uç torpaqlar, düzdür. Növbəti sual. Eradan əvvəl 66-cı ildə Pompey ilə Orosi arasında baş vermiş bu döyüşdə Roma ordusu Albanlara qalib gəldi. Bu hansı döyüş idi? Vaxt getsin. Bəli. Vaxt getdi. Buyurun, Rahib, vaxt bitdi. O dövrə aid iki döyüş bildirəm. Nasıl? Kürçay sahilində döyüş və Qanıq çay sahilində döyüş. Kürçay sahilində döyüş olsun. Kürçay sahilində döyüş deyirsiniz. Düzdür. Və növbəti üçüncü sual. 1723-cü il sentyabrın 12-sində Səfəvi şahı 2. Təhmasibin Peterburqa göndərdiyi bu şəxs Şahdan icazə almadan Peterburq müqaviləsini öz başına imzaladı. Sözü gedən bu şəxs kimdir? Vaxt getdi. Vaxt getdi. Bilməsəz, qala müraciət edə bilərsiniz. Zaldan kömək istəyirəm. Zaldan kömək istəyirsiniz. Sizin yəni, öz, heç versiyanız yoxdur. Dəqiq olaraq bilmirəm. Aydındır. Onda müraciət eləyiz zala. Kim kömək eləsin sizə? Toğrul. Toğrul. Toğrul Abbasqulayev, Bakı Dövlət Üniversitesi 2-ci kurs. Mənim fikrincə bu İsmail bəy. Toğrulun fikrincə bu İsmail bəydir. Qəbul eləyək. Qəbul edirsiniz. Bəli. Toğrula, təşəkkürlər. Çünki bu həqiqətən İsmail bəydir. Düzdür. Bir kömək şansınızı istifadə elədiniz və tarix və etnografiya mövzusunu bitirdik. Coğrafiya. Növbəti mövzu? Coğrafiya. Rahib coğrafiyanı seçdi və biz Rahiblə coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual isə belədir. Hava kütləsinin yüksək təzyiq sahəsindən alçaq təzyiq sahəsinə doğru hərəkətinə nə deyilir? Vaxt etməsin, külək. Əlbəttə ki, külək. Düzdür. Növbəti sual. Bu torpaqlar rütubətli iqlim şəraitində Talış dağlarının ətəyində və Lənkəran ovalığında əmələ gəlmişdir. Bu torpaqlarda dəmir oksidinin miqdarı 15-20%-dən çatır. Söhbət hansı torpaqlardan gedir? Sarı torpaqlar. Sarı torpaqlardan gedir söhbət. Bəli, söhbət sarı torpaqlardan gedir. Düzdür. Növbəti sual çox qısa və konkret bir sualdır. Kabotaj nədir? Vaxt getdi. Kabotaj. Dənizdə iki liman arasında yük daşınma. Dənizdə iki liman arasında yük daşıma. Yük daşıma. Sadəcə yük daşıma. Sizin cavabınızı mən qəbul eləyirəm və bir balaca əlavə eləyirəm ki, bu su hövzələrində limanlar arası gəmiçilik deməkdir. Düzdür cavabınız. Belə, coğrafiyanı da bitirdiniz. Və növbəti üçüncü mövzu? Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Rahib dil və ədəbiyyatı seçdi və biz Rahiblə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sən onlara tatarca yazmaq öyrədirsən, bu cümlədə
məstər tərkibi hansı cümlə üzvü yerində işləmişdir? Vaxt getməsin, tamamlıq. Düzdür, tamamlıq. Növbəti sual. 1991-ci ildə nəşr olunmuş Namərd Gülləsi kitabının müəllifi kimdir? Vaxt getdi. 91-ci ildə nəşr olunmuş Namərd Gülləsi. Çox məşhur yazıçımızdır. İsmail Şıxlı. Bəli, İsmail Şıxlıdır. Rahib, vəziyyət belədir. Bu 9-cu sualdır və bir köməyiniz var. Sual isə belədir. Bala dadı, bal dadı, balam adam aldadı. Şirini şirin olur, acısı da bal dadır. Bu bənd məişət nəğmələrinin hansı növünə aiddir? Sual aydın oldu. Vaxt getdi. Versiya var, amma dəqiq olsun deyə köməkdən istifadə edirəm. Necə? Köməkdən istifadə edirəm. Öz versiyanız yoxdur? Var. Hansı? Oxşamalar. Qəbul eləyim? Eləyim. Qəbul elədim. Versiyanız varsa, niyə köməkdən istifadə eləmək istəyirsiniz? Dəqiq olsun deyə. Bilirsiniz, niyə soruşuram? Çünki sizin versiyanız və sizin cavabınız düzgün cavabdır. Oxşama. Ya da nazlama. Belə. Rahib, çox sağ olun. Sizi təbrik edirəm. Siz finaldasınız. Finalda biz sizə uğurlar arzulayırıq. Sağ olun. Əziz tamaşaçılar, biz isə keçid alırıq növbəti seçim turumuza. Sual belədir. 1930-cu ildə təşkil edilən bu inzibati rayon 1938-ci ilə kimi Hil rayonu kimi adlanmışdı. Hil rayonu kimi adlanmışdı. Böyük Qafqaz dağlarının şimal-şərq yamacında Rusiya Federasiyası ilə sərhəddə yerləşən bu inzibati rayon hansıdır? Vaxt getdi. Səkinə xanım, Səkinə Rızayeva. Buyurun. Mənim fikrimcə bu Qusar rayonudur. Qusar rayonu. Bu Qusar rayonudur, düzdür. Əziz tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Səkinə Rızayevadır. Səkinə xanım, buyurun. Səkinə xanım, xoş gördük. Sizə uğurlar arzulayırıq və əvvəlcə özünüz haqqında tamaşaçılarımıza məlumat verin. Mən Rızayeva Səkinə, 1997-ci ildə Füzuli rayonunun Böyük Bəhmənli kəndində anadan olmuşam. 2004-cü ildə həmin rayonun Allah Əliyev adına 2 saylı tam orta məktəbinə daxil olub. 2015-ci ildə həmin məktəbi bitirərək Azərbaycan Dövlət Pedagoji Universitetinin Filologiya Fakültəsində daxil olmuşam. Hal-hazırda 2-ci kurs tələbəsi. Ondan əlavə? Ondan əlavə boş vaxtlarımda bədii filmlərə baxmaq sevirəm. Bir də ki, öz ixtisasıma uyğun kitablar oxumaq. Aydındır. Səkinə xanım, oyun turumuz haqqında məlumatınız var. Elə isə gəlin keçək birbaşa mövzu seçiminə. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Gələcək yıl olduq kimi, təbii ki, dil və ədəbiyyatı seçdiniz. Səkinə xanım dil və ədəbiyyatı seçdi və biz Səkinə ilə dil və ədəbiyyat mövzusunda oyumuza başlayırıq. Sual belədir. Təkrar, dürüst, yaxşı, çəpəki sözləri zərfin mənaca hansı növünə aiddir? Vaxt getsin. Getməsin. Tərzi hərəkət zərfi. Tərzi hərəkət zərfi. Düzdür. Növbəti sual. Mən Mülki Cahan qəzəlinin müəllifi kimdir? İmadəddin Nəsimi. Nəsimi. Düzdür. Və üçüncü sual. Xidmətçini göndər, bu saatda vəzir Mirzə Möhsünü, Sərdar Zaman xanı, Müstövfi Mirzə, yəni Mollabaşı Axund Səmədi yanıma çağırsın. Bu cümlə hansı əsərdəndir? Vaxt getdi.
zala bak. Lazım olsa kömək götürürsünüz. Rəzil Mirzə Bursunlu, Səhra Zaman xanım, Müstəfi. Yəni bu obrazlarla tapmalısınız müəllifini və əsərin adını. Mənim fikrimcə bu Mirzə Fətəli Axundzadənin Aldanmış Kəvakibdir. Mirzə Fətəli Axundzadənin Aldanmış Kəvakib. Bu cümlə Mirzə Fətəli Axundzadənin, onu siz düz tapdınız. Mirzə Fətəli Axundzadənin Aldanmış Kəvakib povestindəndir. Düzdür. Belə, bu üçüncü sual idi dil və ədəbiyyatdan və mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Səkinə tarix və etnografiyanı seçdi və biz Səkinənin tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. 1768-ci ildə Cavad xanlığı hansı xanlığın tabeliyinə keçdi? Vaxt getdi. Vaxt dayansın. Dayansın, bax. Bax, dayansın. Quba xanlığı. Quba xanlığı. Quba xanlığı. Siz soruşursunuz məndən? Xeyr, cavab Quba xanlığı. Quba xanlığı deyirsiniz. Bəli, bu Quba xanlığı idi, düzdür. Çalışın sual intonasiyası ilə cavabınızı verməyəsiniz. Növbəti sual. Eradan əvvəl 716-cı ildə Mannaya yürüş edən Assuriya hökumdarı kim idi? Vaxt getdi. Vaxt bitdi Səkinə xanım və sizin cavabınız? Assuriya hökumdarı kim idi? Köməyiniz də var, çətinlik çəkirsiniz sən. Yalnız cavab verməmək üçün köməkdən istifadə edə bilərsiniz. İkinci Sargon. İkinci Sargon. İkinci Sargon. Qəbul eləyim. Qəbul eləyim. Qəbul elədim. Sargon idi. İkinci Sargon. İkinci Sargon idi, düzdür. Və üçüncü sual. 1040-cı ildə baş vermiş bu döyüşdə Səlcuqlar Qəznəviləri məğlub edərək Mərkəzi Asiyanın çox hissəsini tutdular. Bu hansı döyüş idi? Vaxt getdi. Dayansın. Dəndənəkən vuruşması. Buyurun. Dəndənəkən vuruşması. Dəndənəkən döyüşü yəni. Dəndənəkən döyüşü deyirsiniz. Səkinə xanım. Qəbul imtihanlarında tarixdən neçə suala cavab vermişsiniz? 24. 24? Bir dənə cəmi səhv eləmişsiniz. Sizə afərin. Elə bu tarixi yaxşı bilməyinizdir ki, sizi üçüncü mövzəyə keçirdi. Düzdür. Belə, və üçüncü mövzu. İki köməyiniz var, rahat. Ümumini seçirsiniz. Olsun, ümumi. Səkinə ümumi mövzunu seçdi və biz Səkinənin ümumi mövzuda oyunumuzu davam etdiririk. Bu sual şəkilli sualdır. Şəkilli sualdır. Şəkildə gördüyünüz müsəlman ölkələrinin bəzilərində yayılmış milli baş geyimidir. Qaraxal Yar adlı xalq mahnısının sözlərində bu baş örtüyünün adından istifadə olunur. Bu baş geyimi hansıdır? Vaxt getdi. Versiyanız var mı? Qaya Vokal İnstrumental Ansamblı oxuyurdu bu Qaraxal mahnısını. Səkinə xanım, kömək götürək, yoxsa? Götürək. Kömək götürək, götürək. Kim?
Ya xanımlardan biri. Özünə güvənən gəlsin də. Rızaeva Könül, Azərbaycan Tibb Universiteti, Müalicə Profilaktika Fakültəsi. Mənim fikrimcə bu araqçın. Bacımızdır. Bacımız deyir ki, bu araqçındır. Qəbul edirsiniz. Amma nəsə mən də gördüm ki, siz istəmirdiniz ki, bacımız görməyəsiniz. Dedim, yəqin dəqiq bilmir. Yəni elə dediniz ki, Tibb Universitetində oxuyursa humanitar bilikləri yoxdur, elə mi? Çox nağı elə düşünmüşsünüz. Təşəkkür eləyək xanıma. Bu araqçındır, düzdür. Bir köməyiniz getdi, amma bir köməyiniz qalıb. İki dənə sual var. İki sual var, bəli. Sual belədir. İndi bu səsli sualdır, yəni musiqili sualdır. Hal-hazırda studiyada bir video fragment izləyəcəyik. Ondan sonra mən sualı səsləndirəcəm. Bu dünyadan kaçmağa dört etece pertimiş, pertimiş. Pert bu ne dinleyişi, pert bu ne dinleyişi, pert bu ne dinleyişi, pert bu ne dinleyişi, pert bu ne dinleyişi. Seçin bakalım, izlediğiniz musikli fragment hansı filmdendir? Vaxt getdi. Buyurun, vaxt bitdi. Deməli? Kömək götürək. Kömək götürək. Götürək kömək. Kim? Xanım gəlsin. Xanım gəlsin. Əlirza Evaliyə, Azərbaycan Tibb Universiteti. Mən fikrimcə bu, papaq. Papaq. Aliyyə xanım deyir ki, bu papaqdır. Qəbul edirəm. Qəbul edirsiniz. Biz də qəbul edirik. Əslində, bu filmin adı... İkinci bir adı da olmalıdır. Evlənmək istəyirəm. İkinci bir adı da olmalıdır. Amma onun digər adı papaqdır. Düzdür. 9-cu sual. Sual belədir. 16-17-ci əsrlərdə qızıl-gümüş saplarla toxunan və qaş-daşla bəzədilən xalça istehsalı ənənəvi xarakter almışdı. Bu cür xofsuz xalçaların əsas istehsal mərkəzləri Təbriz, Şamaxı və Bərdə şəhərləri idi. Baha başa gələn, əsasən feodallar üçün hazırlanan belə xalçalar necə adlanırdı? Vaxt getdi. Belə xalçalar necə adlanırdı Səkinə xalq? Bir cavab variantım var, o da kilimdir. Hansı? Kilim. Kilim. Qızıl gümüş saplarla toxunan və qaşdaşla bəzədilən xalçalar. Cavabınız? Kilimdir. Kilim. Qəbul edin, başqa variantınız var. Cavabınız? Kilim. Bir dənə, kilim, əslində kilim yola, bir dənə ona oxşa bir xalça növ var. Mənə elə gəl, ancaq adını tam tapa bilmirəm. Ki deyəm. Bizə onun adı lazımdır. Cavabınız? Yoxdur cavab. Bir dənə o kilim. Kilim. İndi yoxdur cavabınız, yoxsa kilim? Kilim deyirsiniz. Səkinə xanım, kilim ən sadə toxunan, hər yerdə toxunan bir xalçı növüdür. Kilimlər kasıbların da evində olurdu. Əsadə bilməyəm var. Amma bu xalçalar, feodallar üçün hazırlanan xalçalar isə çox baha idi və qızıl-gümüş saplarla toxunurdu. Qızıl-gümüş adətən deyəndə, bu sözü gələndə, biz nə deyirik ona? Qızıl-gümüş. Daşqaş, mirvari.
Zərziba deyirik. Bu xalçalar isə zərbaf adlanır. Zərbaf, çox təəssüf. Çox təəssüf Səkinə xanım, 9-cu sualda. Siz gərək mədəniyyət və incəsənəti seçsəydiniz. Onu heç bilmirəm. Onu heç bilmirdiniz. Çox təəssüf. Amma üzülməyin, bu bir oyundur, bir yarışmadır. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Şəkilli sualdır və sual belədir. Xəritədə gördüyünüz tünd yaşıl rənglə işarələnmiş ərazi hansı inzibati rayonumuzdur? Vaxt getdi. Orxan Muradzadə, Orxan buyurun. Mənim fikrimizə bu Şəmkir rayonu. Şəmkir. Bəli, bu Şəmkir rayonudur, düzdür. Beləliklə, yarışmamızın növbəti iştirakçısı Orxan Muradzadədir. Orxan, buyurun. Orxan, sizə uğurlar arzulayıram. Çox sağ olun. Özünüz haqqında qısaca olaraq məlumat. Mən Orxan Muradzadə, 1997-ci ildə Ağzabəd rayonu Hindar qəsəbəsində anadan olmuşam. 2014-cü ildə İtibar İsmayıl Obad Universitetin 11 tam məktəbi bitirmişəm. Hal-hazırda Bakı Dövlət Universitetinin Beynəlxalq Münasibətlər Fakültəsində təhsil alıram. Boş vaxtlarım daha çox olmur. Boş vaxtlarım olduqda isə kiçik həcmli hekayələr yazmağı və daha çox olduqda isə idmanla məşğul olmağı sevirəm. Bu qədər. Hekayələr yazırsınız. Əsərlər oxumağı çox sevirəm. Hekayələr yazırsınız. Haradasa dərc olunur mu sizin əsərləriniz? Hələ ki, tam fikirləşməmişəm onun üçün, amma hazırladığım hekayələr var. Çox gözəl. Sizə uğurlar arzu olunur bu istiqamətdə də. Çox sağ olun. Və keçək mövzu seçiminə. Keçək. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Orxan dil və ədəbiyyatı seçdi və biz Orxandan dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Dostlaşmaq və ağıllanmaq sözlərində neçə leksik şəkilçi var? Vaxt getdi. Dostlaşmaq və ağıllanmaq sözlərində necə leksik şəkil çıxar? Vaxt dayansın dedəm. Dayansın, vaxt. Buyurun. Bir dənə. Bir leksik şəkil çıxar deyirsiniz. Hansıdır deyə bilərsiniz? Lan. Yox, laş, obisində lan. Düzdür. Növbəti sual. Azərbaycan ədəbiyyatında yazılmış ilk tarixi faciənin müəllifi kimdir? İlk tarixi faciə? İlk tarixi faciə. Vaxt getdi. Və onun müəllifi kimdir? Vaxt getdi. İlk tarixi faciə. Yəni tarixi faciənin müəllifi kimdir? Əslində, bir versiyam var. Hansı? Əbdürrəhim bəy Haqverdiyevin ən yaxşısı zaldan kömək götürürüm. Zaldan kömək götürək. Kim? Toğrul Abbasqulayev. Toğrul Abbasqulayev, Bakı Dövlət Universiteti 2-ci kurs. Mənim fikrincə bu Nəriman Nərmanov, əsərdə Nadişə. Nadişə, 1899. Aha, yadınıza düşdü. İndi yadınıza. Əslində, onun versiyamı var idi, 1899-cu ildə verirdin. Bəs niyə söyləmirsiniz öz versiyalarını? Nəriman Nərmanovun əsərinin müəllifi yadından çıxmışdı. Toğrula təşəkkürlər. Bu, Nəriman Nərmanovun Nadir Şah əsəridir, düzdür. İlk tarixi faciə. Ondan sonra biləcəksiniz. Və üçüncü sual. İlyas Əfəndiyev bu romanı 1963-cü ildə yazmışdı. Kənd həyatı, insan taliləri, mənəvi zənginlik, ailə məişət problemləri ilə yanaşı, müsbət qəhrəman yaratmaq istəyi də romanın əsasında durur. Bu hansı romandır? Vaxt getdi. 63-cü ildə kənd həyatı. Kənd həyatı. Belə, vaxt bitdi, Orxan. Yoldaş. Kömək götürürsünüz. Bəl.
Mən Qasımov Təbriz, Azərbaycan Respublikasının Prezident Dövlət Tarixçiliyi Akademiyası hüquqşünaslıq ixtisası. Mənim fikrimcə bu sualın düzgün cavabı dağlar arasında üç dost. Belə. Yolda iş çıxandan sonra yadıma düşdü. Amma artıq gec idi. Yəni siz bu versiyadan razılaşırsınız. Bəli. Və sizin cavabınız? Dağlar arasında üç dost. Dağlar arasında üç dost. Düzdür. Tələşmək lazım deyirsiniz. Belə, dil və ədəbiyyat mövzusu bitdi. Mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Orxan tarix və etnografiyanı seçdi. Biz Orxanla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Qaradağ xanlığının mərkəzi hansı şəhəri idi? Vaxt getdi. Qaradağ xanlığının mərkəzi. Vaxt dayandıraq. Vaxt dayansın. Vaxt dayansın. Buyurun. Əhər şəhəri. Əhər şəhəri. Düzdür. Növbəti sual. Şah 1-ci Təhmasibin dövründə buraxılmış və 20 dinar dəyərində olan gümüş pul vahidi hansı idi? Vaxt getdi. Orxan, vaxt bitdi və cavabınız? Əslində, tam əmin deyiləm, ona bisti deyə düşünür, amma tam əmin deyiləm. Tam əmin deyilsiniz. Çünki başqa versiyam yoxdur. Bisti deyə düşünürəm. Başqa versiyanız yoxdur. Əminliyinizi də yoxlamaq üçün köməyiniz yoxdur. Kömək yoxdur. Bisti deyirsiniz. Qəbul eləyirəm cavabınızı. Və bu, düzgün cavabdır. Düzgün. Və üçüncü sual tarix və etnografiyadan. 20-ci əsrin əvvəlində, yəni 1903-1905-ci illər Tiflisdə ana dilində bu şəxsin təşəbbüsü və redaktorluğu ilə Şərqi Rus qəzeti nəşrə başladı. Söhbət kimdən gedir? Vaxt getdi. Abdurrahim bəy Haqverdiyev deyə düşünürəm. Düşünürsünüz. Tiflisdə 20-ci əsrdə Ömər Fərid Nəyəmzadə ikisini. Məşədi. Məşədi? Yox, yox, yox. Orada Cəlilməh Quzadə ilə bir yerdə açılmışdı. O Cəlilməh Quzadə, onlardan açanlar bir Cəlilməh Quzadə idi. Məşədi kimin köməkliyi ilə? Bizə adı lazımdır onun. Adı və soyadı, yəni tam adı. Redaktorun adı və soyadı. Zala baxmayın. Ömər Fərq Nəyəmzadə. Yəni bu qəzet. Ömər Fərq Nəyəmzadə. Başqa şansım yox. Onun adı ilə, təşəbbüsü ilə, redaktorluğu ilə nəşrə başladı ana dilində özdə, Tiflisdə. 1903-1905-ci illərdə. Başqa bir şəxsin haqqında. Bu o zaman çox böyük qəhrəmanlıq idi. Yazdığı hikayə falan yoxdur. Mən elə başlayacağım ki, sizin versiyanız yoxdur. Ömər Faiq Nəyəmzadə, başqa versiyanız yoxdur. Necə? Başqa versiyam yoxdur, Ömər Faiq Nəyəmzadə. Ömər Faiq Nəyəmzadə. Qəbul eləyim cavabınızı? Qəbul. Qəbul elədik. 20-ci əsrin əvvəllərində Tiflisdə ana dilində Şərqi Rus qəzeti Məhəmməd Ağa Şaxtaxtinski. Ay, tamam. Sizin də versiyanız səhv idi, çox rəhəm. Orxan, belə, üzülməyin. Bu bir oyundur, bir yarışmadır. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz isə nəhayət ki, keçid alırıq final turumuza. Beləliklə, final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki finalçımız, iki intellektualımız var. Rahib İsmailov və Qumral Əlirizayeva.
Əziz finalçılarımız, finala gəlib çatmağınız münasibətilə sizi təbrik edirik, uğurlar arzulayırıq və final turumuzun şərtləri. Final turumuzun şərtləri, seçim turumuzun şərtləri ilə eynidir demək olar ki, yəni mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm studiyada. Zil səsləndirəcək və siz düymələri basacaqsınız. Və kimin işığı birinci yansa, o cavab verəcək. Belə, bu final sualımız şəkilli sualdır, ona görə diqqətinizi monitora yönəldin. Şəkildə gördüyünüz bu şəxs 1894-cü ildə anadan olmuş, 1980-ci ildə vəfat etmişdi. 1937-ci ildə Ümum İttifaq Kinematografiya İnstitutunun rejissorluq fakültəsini bitirmişdi. İlk işi Bakı studiyasında Ordenli Azərbaycan 37-ci ildə sənədli filmi olmuşdu. O, 1941-43-cü illərdə çəkilmiş Səbuhi filminə quruluş vermişdi. Bu, onun bədii kino sayəsində ilk rejissorluq işi olmuşdu. 1945-ci ildə kinorejissor Nikolay Leşenko ilə birgə yaratdığı Arşın Malalan filmi SSR-i dövlət mükafatına layiq görülmüşdü. Mahnı belə yaranır, onu bağışlamaq olarmı kimi filmlərin quruluşu rejissoru olan bu şəxs kimdir? Vaxt getdi. Buyurun, Rahib. Dəqiq bilmirəm, məncə Hüseyin Seyidzadə. Hüseyin Seyidzadə deyirsiniz. Səhvdir cavabınız. Bu Hüseyin Seyidzadə deyil. Nural xanımdan soruşaq. Hüseyin dəqiq deyil, amma Tofiq Tağzadə. Tofiq Tağzadə. Nural xanım, Tofiq Tağzadə axı Arşı Malalan filminə quruluş verməyib. Uzaq sahillərdə kimi filmlərə misal üçün quruluş verib Tofiq Tağzadə. Səhvdir cavabınız. Bu sualın düzgün cavabı Rıza Təhmasibdir. Məşhur bir faktdır. Arşı Malalan'ın quruluşu rejissorlar Leşinka və Rıza Təhmasibdir. Sual dəyişilir. Sual belədir. Ucundadır dilimin həqiqətin böyüyü. Nə qoydular deyəyim, nə kəstilər dilimi. Misralarının da daxil olduğu Hali vətən şeiri ilə vətənin istiqlalına vətəndaşlıq münasibətlərini bildirən bu şəxs ədəbiyyatımızda romantizmin əsas nümayəndələrindəndir. Müstəqil Azərbaycanın dövlətçilik ideologiyasının əsasını təşkil edən təlim türkləşmək, islamlaşmaq, avropalaşmaq da ona məxsusdur. Bu yazıcı, publisist, tərcüməçi kimdir? Vaxt getdi. Rahib İsmailov. Rahib, buyurun. Məncə bu, Əli bəy Hüseynzadədir. Əli bəy Hüseynzadə. Dəqiq bilirsiniz? Tam dəqiq. Tam dəqiq yox, amma. Tam əmin deyirsiniz. Amma dediniz, dərhal Əli bəy Hüseynzadə. Mən də qəbul elədim. Kümral xanım, sizin versiyanız var idi? Versiyan var idi. Məhəmməd Adi fikirləşirəm. Necə? Məhəmməd Adi. Məhəmməd Adi. Versiya kimi fikirləşirdiniz onu. Rahib isə deyib ki, bu Əli bəy Hüseynzadədir və bu yazıcı, publisist və tərcüməçi Əli bəy Hüseynzadədir. Beləliklə, əziz tamaşaçılar və studiyamızın qonaqları, bugünkü yarışmamızın qalibi Rahib İsmailovdur. Rahib, buyurun. Təbrik edirəm. Bu alışlar sizin şərəfinizədir. Rahib, sizi təbrik edirəm. Siz bugün yarışmamızın qalibisiniz. Biz sizi təbrik edirik və böyük məmnuniyyətlə sizin hədiyyələrinizi təqdim eləmək istəyirəm sizə. Mən Azərbaycanlıyam, intellektual oyununun qalibi bu diplom, Gənclər və İdman Nazirliyinin diplomudur. Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyyəsi notebook. Və təbii ki, biz sizin ürək sözlərinizi eşitmək istəyirik. Buyurun. Mən də çox xoşbəxtəm bu oyunda qalib gəldiyim üçün və bu verilişi ərsəyə gətirən hər kəsə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Biz sizə uğurlar arzulayırıq, təbrik edirik bir daha. Çox sağ olun. Buyurun. Bu da bugünkü verilişimizin sonu, istəkli tamaşaçılarımız. Yarışmamızın növbəti səhifəsində belə vərəqlədik.
Bu arada sizinle bir müşahidemle görüşmek istiyorum. Biz her gün binlerle söz, yüzlerle cümle işledik. Onların arasında eleleri var ki, defelerle de olsa tekrarlamaktan yorulmursan. Eksine, her defa telaffuz edende hoş heyecan, doğmalık, gurur hissi getirirsen. Bu cümlelerden biri de bizim devizimizdir. Azerbaycan'ı tanıyak ve tanıdak. Bugünlük bu kadar istekli tamaşaçılarımız. Gelen hafta görüşmek ümidiyle helalik.